Elmca artıq bəzi kiçik ionların, amin turşuların, glükozanın və hətta suyun necə bu dəliklərdən keçərək bu boşluğa daşınması haqqında yaxşı anlayışımız var. Xatırladım ki, bu Bowman boşluğudur. Bizim onları daha sonra nefronun digər hissələrinə ötürə biləcəyimiz Bowman boşluğuna daxil olurlar. Bu Bowman boşluğudur. Burada endotel hüceyrələrinə birləşərək arteriyolları əhatə almış podositlər var. Həmçinin qırmızı və ağ qan hüceyrələrindəki böyük zıllaların axınının qarşısını alan bazal memran mövcuddur. Qarşı tərəflə əlaqəyə kömək edən borucuq hüceyrələri isə epitel hüceyrələri sinfinə aiddir. Bəli, demək istədiyim bu struktura daxil olan arteriyanın fərqli cür arteriyala çevrilməsidir. Bu qəribədir, çünki bunu düşündükdə arteriyolların kapilyarlara, oradan da venullalara çevrildiyini xatırlayırıq. Bu insanların eyni küçədə A nöqtəsindən B nöqtəsinə qaçdığı maratona bənzəyir. Onlar geniş və dar küçələrdən keçirlər. Bunu fikirləşmək üçün cədvəl çəkək. Afferent və efferent arteriollara nəzər salsaq və onların diametrini dəyişsək nə olar? Filtrasiyanın miqdarına necə təsir edər? Filtrasiyanı buraya qeyd edək. Damarlarımızın diametri filtrasiyaya necə təsir edəcəkdir? Afferent arteriolun diametrini artırsaq və ya maraton qaçılarının yumaqçığa gəlməsi üçün geniş bir yol yaratsaq Bu deməkdir ki, ionlar, amin turşuları, glukoza və nəhəng suallardan ibarət çoxlu miqdarda qana məruz qalacaq. Burada çoxlu hadisələr baş verəcək. Bu dəliklərdən keçəcək sızıntıların və filtrasiyanın miqdarı kəskin artacaq. Əgər bu boşluğa gələn daha çox marafancı olarsa, onda süzülmə daha da artacaq. Bunu eferent arteriolla etsək, nə olar? Deyək ki, eferent arteriolun diametrini artırırıq və qaççıların dar keçədən çıxması üçün daha çox yer yaranır. Və ya onlar bu səkidən çıxıb bu dəliklərə gələrək başqa yerə gedə bilərlər. Eferent arteriyanın diametrini artırsaq və onların tərk etməyinə şərait yaratsaq, onlar burada uzun müddət qala bilməz. Həmin dəliklərin ətrafında olmazlar. Yəni süzülmə miqdarı azalacaq. Çünki filtrasiya baş verməli olan yeri tərk edəcəklər. Eyni şey afferent arteriolun diametrini kiçildiyimiz zaman da baş verir. Əgər yumaqçıqğa gələcək qanın miqdarını azaltsaq, daha az maye süzülür və filtrasiya miqdarı azalır. Bu renal arteriya stenozu zamanı baş verir. Əgər çox daralmış damarımız olsa, stenoz. Dar böyrək arteriyası deməkdir. Yəni daha az qan şaxələnlərək afferent arteriolə keçəcək. Dəliklərdən keçib süzülən qanın miqdarı azalacaq. Digər tərəfdən, əgər efferent arteriolun diametrini azalsaq, qaçışcılar dəlikli damarı tərkibdə bilməyəcək. Yəni burada çoxlu sayda ionlar, amin turşuları, glukoza olacaq. Əgər qan geri qaysa, onlar bu dəliklərlə süzüləcək və Bowman boşluğuna yığılacaq. Yəni filtrasiya artacaq. Ona görə ki, züzülmənin baş verməsi üçün çox vaxt olacaq ke də böyrək xəstəlikləri sizə maraqlı gəlir. Gələcəkdə bununla bağlı danışıb efferent və afferent arteriollara təkrar nəzər salacağıq. Sizə renal arteriyası haqqında danışdım. Tövsiyə edirəm ki, buna səbəb olan nədir və nə dəyişir deyə fikirləşəsiniz. Öyrənməyin ən yaxşı üsulu budur. Yumaqçığın iş prinsipi belədir.